Belə, davam edirik. İdeya var. Gənclərin birinci Ümumrespublika Elmi Yaradıcılıq Müsabiqəsinin qalibləri mükafatlandırılıb. Müsabiqədə qalib olan iştirakçılar 4 nominasiya üzrə fərqləniblər. Bunlar vətənpərvərlik və vətəndaşlıq tərbiyəsi, qeyri-formal təhsil və gənclərin innovativ yaradıcılığı, ekologiya və sağlam həyat tərzi və sosial həyatdır. Ümumi mükafat fondu 4000 manat təşkil edən müsabiqəyə sözü gedən nominasiyalar üzrə 273 layihə təqdim olunub.